Bir neçə gün bundan əvvəl 8 yaşlı Nasperi İbrahimovanın Tovuzun Qovlar şəhər ərazisində yerləşən avtomobil təmiri sexlərinin birindən çıxan avtomobillərdən biri tərəfindən vurulması qanunsuz olaraq fəaliyyət göstərən bu sexlərin yerləşdiyi məkanlara diqqətimizi çəkdi. Bəli, sexlər yol kənarından ən azı 15 metr kənarda yerləşməli. Yolun kənarında qanuna müvafiq qaydada piyadalar üçün səki, əlavə olaraq 2-3 metr yolun ehtiyat hissəsi olmalı və bundan sonra yol kənarlarında avtomobil yolundan 15-20 metr uzaq məsafədə sahibkarlıq fəaliyyət göstərmək istəyənlərə torpaq payı ayrıla bilər. Gördüyümüz bu mənzərə isə tamamilə başqa bu havadan xəbər verir. Bu dediyimiz şərtlərin heç biri burada yoxdur. Amma burada bir yox, bir neçə maşın təmiri sexi fəaliyyət göstərir. Və elə bu səbəbdən də baş vermiş bu cür hadisələrə yol açır. Bununla bağlı Qovlar Şəhər Bələdiyyəsinin sədri İlham Qocayevdən məlumat aldıq. Bələdiyyə sədri də öz narazılığını bildirdi və qeyd etdi ki, bu torpaqlar bələdiyyə balansında deyil. Avtomobil təmiri sexinin sahibləri isə fəaliyyət göstərdikləri ərazilərin qovlardan keçən dəmir yolunun balansında olduğunu bildirib. Bu tikillərdə fəaliyyət göstərən sex sahibləri bildirirlər ki, onlar bu əraziləri dəmir yoluna müəyyən vaxtadək müqavilə ilə götürüblər, hələ hansısa fonda icarə haqqı da verirlər. Amma bu sexlərin fəaliyyət göstərdikləri ərazilər heç kəsin şəxsi mülkü də deyil. Mövcud vəziyyət Tovuz şəhərinin mərkəzi küçələrində də insanları narahat edir. Əhliman Sariyev, müqavilə əsasında almışıq, dövlətə torpaq rüsumunu da ödəyirik, ay-bay. Maşın təmir olur, fondu var, ona keçirir. Mən kimi cibinə pula vermirəm, fonda keçirirəm, vəssalam, müəyyədənə çəkimi də alınam, çəkim də orada durur. Burada qeyri-qanuni olsa, heç 10 dəqiqə qoymazlar biz orada durmağa. Yalnız orada zibilxana idi, dəmir yolları düzətmişik, sağ olsunlar, veriblər müqavilə əsasında, işləyirik, şu aləmizi dolandırırıq burada nə var?